Hoş gördük mənim əzizlərim. Bugün sizlərə mən Türk dünyasının böyük şairə qızı Səadət xanım Buta yaradıcılığından gözəl bir şeir paylaşıram mənim əzizlərim. Səadət xanım yazır ki, özümə nəğmədən bir dünya qurdum. Könlüm andı yenə laylanı ana. Senin varlığını büyük yaradandan sordum. Dünyama tac dedi dünya ana. Könlünün məhəbbətin deryası bildim. Ömrümün manası bildim. Kur'an'ın müqəddəs ayəsi bildim. Balana ettiğim duanı ana. Canımda yaşadım. Kan verdin mənə, canından ayrıldım, can verdin mənə. Bu yoxluqdan bu varlığı sen verdin mənə. Sen oldun könlümün sultanı ana. Getirdin dünyaya Nur Məhəmmədi. İmamlar sərdəri Əli Həzrəti. Südünlə xəlq etdin 7 cənnəti. Eşkinle yarattın cihanı ana. Okuyup Kur'an'ı hikmet öğrenim. İncil'i, Zaburu, Tövret öğrenim. Sen Butaya sevmeyi öğrenim. Vətəni, torpağı, anamı ana. Eşq olsun analarımıza.